Salam əziz dördüncülər. Bugünkü dərsimiz orfoqrafiya qaydalarına əməl etməklə sözləri düzgün yazmaqdır. Dərsimiz qoşa samitlə bitən tək hecalı sözlərin düzgün yazılışı ilə bağlı olacaq. Lövhədə verilən cümlələri oxuyun və cümlədə altından xətt çəkilmiş sözlərə fikir verin. Anar əvvəl vatman kağızının ətrafına düz xətt çəkdi. Elanı aydın və gözəl xətlə yazdı. Birinci cümlədə uşaqlar xətt sözündə 2T, ikinci cümlədə isə 1T hərfini görürük. Nə üçün belədir? İndi deyəcəyim məlumatı yadınızda saxlayın və siz bunları bilməlisiniz. Dilimizdə eyni qoşa samitlə bitən tək hecalı sözlər var. Məsələn, fən, haq və s. Bu cür sözlərə samitlə başlayan şəkilçi artırdıqda qoşa samitlərdən biri ixtisar olunur. Məsələn, fənlər, haqsız. Fikir verdiniz? Fən və haq sözündə sonuncu samitlər ixtisar olundu. Tapşırıq B. Verilmiş sözləri nöqtələrin yerinə düzgün yazmaqla cümlələri köçürün. Cümlələr təbiətin hadisələri bitib tükənmir. Burada nöqtələrin yerinə sir sözünü yazmalıyıq. Sir sözündən sonra samitlə başlayan şəkilçi li şəkilçisi gəldiyinə görə sir sözündəki sonuncu er samiti ixtisar olunacaq. Təbiətin sirli hadisələri bitib tükənmir. Növbəti cümlədə isə nöqtələrdən sonra iz saiti yazılıb. Deməli, sir sözündə heç bir dəyişiklik olmayacaq. Anam bu sirri hamıdan gizli saxlamışdı. Növbəti cümlələrdə isə biz hədd sözünü nöqtələrin yerinə yazmalıyıq. Müəllim uğurumuza hədsiz dərəcədə sevindi. Hədd sözündə D samitinin biri düşdü, çünki ondan sonra samitlə başlayan siz şəkilçisi əlavə olunub. Düşmənə olan nifrət son həddə çatmışdı. Burada isə heç bir dəyişiklik olmadı, çünki hədd sözünün sonuna saitlə başlayan ə şəkilçisi əlavə olunub. İnanıram ki, bu qaydanı yadda saxlayacaqsınız ki, qoşa samitlə bitən tək hecalı sözlərdə sözün sonuna samitlə başlayan şəkilçi əlavə olunanda samitlərdən biri ixtisar olunur. Əziz balalar, qoşa samitlə bitən tək hecalı sözlər çox vaxt yazıldığı kimi tələffüz olunmur. Müxtəlif qoşa samitlə bitən tək hecalı sözlər yazılışından fərqli səslənə bilər. Belə sözlərin yazılışına diqqət etmək lazımdır. Fikir verin, doğru yazılış hökm 4 hərfli sözdür, amma hökm sözünü hökm kimi deyəndə hökm sonuncu samitlər arasında üst saiti də əlavə olunur. Amma hökm kimi yazmaq yanlışdır. Eyni zamanda üzr sözü 3 hərfdən ibarətdir. Əgər üzr sözünü yazanda sonuncu Z və F samitləri arasında üst saitini artırsanız, bu söz dəyişəcək, yanlış yazılmış olacaq. Bu məlumatı da yadınızda saxlayın və çalışma həllində mütləq nəzərə alın. Çalışma C. Fərqləndirilmiş sözlərin düzgün yazılışını müəyyən edib cümlələri köçürün. Birinci cümlə, zülüm heç vaxt yerdə qalmaz. Burada zülüm sözü yazılışı 4 hərfdən ibarətdir. Zülüm heç vaxt yerdə qalmaz. Siz dəftərə köçürəndə zülüm sözünü 4 hərfdən ibarət yazmalısınız.
Qəsirdə gizlədilmiş kraliça dostlarının köməyi ilə azad olundu. Qəsirdə sözünü tələffüz edəndə S və ev samitləri arasına İ saiti düşür. Lakin yazıda bu səhvdir. Yazıda bu İ hərfini silib, qəsirdə gizlədilmiş kraliça dostlarının köməyi ilə azad olundu. Ekranda da gördüyünüz kimi söz belə yazılmalıdır. Üçüncü cümlə, hökümdar günahkarı cəzalandırdı. Hökümdar sözündə uşaqlar, K və M samitləri arasında Ü yoxdur. Yazılış bu cür olmalıdır. Hökümdar günahkarı cəzalandırdı. Və sonuncu cümlə, küpə girən qarı Əhmədin barmağından sehirli üzüyü çıxardı. Biz sehirli desək də yazanda H və İr samitləri arasına İ saitini yazmamalıyıq. Və ekranda da gördüyünüz kimi sehirli sözü belə yazılır. Əziz balalar, sizin diqqət etməli olacağınız başqa bir variant da var. Bizim dilimizdə elə sözlər var ki, oxşar səslənir, lakin mənasına görə fərqlənir. Məsələn, əsir sözü. Əsir bir var üç hərfdən ibarət əsir, yəni bu 100 illik dövr deməkdir. Bir də var əsir, müharibədə ələ keçirilən düşmən əsgəri. Hətta əsir sözünün bir başqa mənası da var, məsələn, külək əsir. Çalışma 2. Lüğətdən istifadə edərək verilmiş sözlərin mənasını yazın. Əziz balalar, fikir verin. Verilən qoşa sözlərdə birində i saiti işlənib, digərində isə işlənməyib. Siz lüğətə baxırsınız, lüğətdən bu sözlərin izahını yazacaqsınız və lüğətdə bu sözlərin izahını oxuyanda görəcəksiniz ki, həqiqətən də bu sözlərin mənası tamamilə fərqli-fərqli izahlardır. Həsir, yalnız bir şeyə, bir işə sərf etmə. Məsələn, ömrünü müəllimliyə həsr etmək və s. Həsir, həsir yeri sərmək məqsədi ilə küləşdən, qamışdan və s. toxunan məmulatdır. Kənd yerlərində bu həsirdən istifadə olunur. Əmir, əmir bir işin görülməsi üçün verilən hökm göstəriş deməkdir. Məsələn, o əmir, komandir əmir verdi, məsələn, cümlə içərisində işlədirəm ki, sizə mənaları daha da aydın olsun. Əmir, əmir orta əsrlərdə hökmdar və sərkərdələrə verilən ad idi. Sərkərdələrə, orta əsrlərdə hökmdarlara əmir deyilirdi. Mətin, mətin oxuduğunuz o hekayələr, cümlələrdən təşkil olunmuş, müəyyən məzmuna malik yazı. Bu, mətin adlanır, dörd hərfdən ibarət sözdür. Mətin isə dözümlü, etibarlı, sarsılmaz deməkdir. O, mətin addımlarla irəli çıxdı, məsələn. Xeyir və xeyir. Xeyir, yəni hər hansı bir şeylə razı olmadıqda verilən mənfi cavabdır. Xeyir, mən səninlə razı deyiləm, məsələn. Xeyir isə fayda, qazanç deməkdir. Sahibkar bu işdən xeyli xeyir götürdü. Əziz balalar, diqqətli olun, sözləri yazarkən orfoqrafiya qaydalarına əməl edin, yazılışda səhv etməyin. Bugün keçdiyiniz sözlərin yazılışını yadda saxlayın ki, yazıda orfoqrafik səhvlər buraxmayasınız. Sağ olun, dərsimiz bu qədər.